Salam, hər vaxtınız xeyir olsun dostlar. Deməli, bir məsələ ilə əlaqədar mən də öz fikrimi sizinlə bölüşəcəyəm və çox xahiş eləyərdim ki, aktiv olasınız, sosial şəbəkə üzərindən öz fikirlərinizi bildirəsiniz, paylaşasınız ki, qoy aidiyyatı qurumlar da bu haqqında öz məlumatlarını alsınlar. Deməli, 2012-ci ildə Mikayıl Cabbarov Təhsil Naziri işlədiyi dövrdə bir görüş keçirdi və bu görüşdə qəbul keçirdi, daha doğrusu qəbulda mən də orada oldum və öz fikirlərini bildirirdilər. Biri işlə əlaqədar olaraq, biri başqa bir məsələ ilə əlaqədar olaraq və çox sağ olsun Mikayıl Cabbarov da təzə təhsil naziri idi. Hamını qəbul elədi, eyni zamanda məni də qəbul elədi. Mən də öz fikrimi bildirdim və Mikayıl Cabbarov mən çox ciddi bir insan kimi tanıyırdım. Orada mən gördüm və ondan sonra da qəbulunda oldum. 2 dəfə olmuşam mən Mikayıl Cabbarovun qəbulunda və fikirlərimi normal çatdırmışam. O da mənə öz fikirlərini çatdırıbdı və söz verib. Söz verdi ki, nə danışırsınız? Orada məsələ açıq şəkildə mən sizə bildirmək istəyirəm ki, mən işdən çıxmağımla əlaqədar, Mehriban xanım Əliyevanın təhqirlərlə əlaqədar öz fikirlərimi bildirdim, faktları göstərdim. Bu dedi, ağzından çıxan qulağın duyur. Dedim, duyur əlbəttə. Dedi, yaxşı, mən monitoring keçirəcəyəm həmin universitetdə. Əgər bu faktlar öz təsdiqini taparsa, siz öz yerinizə qayıdacaqsınız, narahat olmayın, hər şey yaxşı olacaqdır. Mənə məlumat veriləcəkdir, oradakı negativ hallarla əlaqədar və sizə də məlumat veriləcək. Və çox sağ olsun, doğru da dedi, bir neçə gündən sonra, hardasa 10-15 gündən sonra mənə bir məktub gəldi ki, bəs cənab nazirəsinin dediyim faktların hamısı doğrudur, öz təsdiqini tapdı və bununla əlaqədar olaraq universitetin rektoru, prorektorları, o birisi, bu birisi işdən azad olundular. Və yerinə Mikayıl Cabbarovun bir qohumu, Elxan Hüseynov adına bir qohumunu gətirdilər, qoydular. Qardaş, elə təsəvvürlə ki, bunlar biri-birinin üzünə tüpürüblər, ağızlarına tüpürüblər. Bu da gəldi Mehriban Əliyeva haqqında öz mənfi fikirlərini bildirdi ki, Mehriban Əliyeva hakimiyyətə gəlsə çox pis olacaq, Mehriban Əliyeva gəlməsin hakimiyyətə və elə danışdı ki, əvvəlki rektorun atasının görünə rəhmət oxutdu. Mən də məhtəl qaldım belə. Amma dedi, sənin işə qəbulunla əlaqədar mən onu qəbul etməyəcəm səni. Dedim, niyə? Bəs nazir də belə dedi. Nazir özü üçün deyibdi, mənim üçün deməyibdi. Onu da prezident təyin eləyir, mən də prezident təyin eləyir. Mən müstəqil adamım. Nazirlə heç bir bağlılığım yoxdur. Və bunları mən Mikayıl Cabbarova bir daha çatdırdım ki, bəs belə bir şeydir. Ondan sonra susqunluq əmələ gəldi. Və bunların fikri, zikri Elxan Hüseynovu Sumqayıt Dövlət Universitetinin rektor təyin etməyiymiş. Hərə öz işliyini xırdalayır. Bu da sənin iqtisadiyyat naziri, bu da sənin Mehriban Əliyevaya hörməti olan nazirin. Nə hörmət, hə? Nə hörmət? Budur, iqtisadiyyatı gör nə günə qoyubdur. Azərbaycan iqtisadiyyatı demək olar ki, parçalanıb, bölünüb. Monopoliya baş alıb gedir. Hardadır sənin iqtisadiyyatın? Və bunun hamısının başında Mikayıl Cabbarovdur. Bilərəkdən eləyir. Bugünkü gün əgər yoxlamalar aparırsa iqtisadiyyat nazirində, bəlkə normal, sərbəst bir, sivilizasiyalı bir dövlətdə Mikayıl Cabbarovun bəlkə dərisini soymaq lazım olardı. Yəni ki, Mikayıl Cabbarov belə bir Azərbaycan iqtisadiyyatına zərbə vurubdur. Elə bir vəziyyətə gətirib çıxarıbdır ki, bu gün dövlətin büdcəsi cərimələrdən, rüsumlardan, yığımlardan asılı bir vəziyyətə gəlib düşübdür. Bunları kim eləyibdir? Bunlar Mikayıl Cabbarov. Siz təsəvvür eləyirsinizmi? Azərbaycanda orta biznes deyilən, orta sahibkarlıq deyilən bir söz belə artıq yoxdur. Hansı sahibkardan danışmaq olar? Hansı sahibkardır? 10 il, 15 il, 20 il, 30 illik bir sahibkar siz tanıyırsınızmı? Ki 30 ildir fəaliyyət göstərir. Yox, Allah göstərməsin. Mikayıl Cabbarov hakimiyyətə gələndən sonra Mikayıl Cabbarovun qohumları, əqrəbaları ölkədə olan bütün sahibkarlıq sistemini dondurdu. Hamısına niyə? Hamısına rüşvət qoydu, artıqlaması ilə rüsum qoydu, vergilərini artırdılar və onlar da ölkəni qoyub qaçdılar. Çoxu, əksəriyyəti. Niyə? Çünki ölkənin prezidentinə deməyin də faydası yoxdur. Çünki ölkənin prezidentinə nə deyirsən de, o da iqtisadiyyat nazirinə deyəcək, digər qurumlara deyəcək. Burada da elə bir monopoliya yaradıblar ki, hamısı biri-birinə bağlıdır. Bu iqtisadiyyat sayəsində. Sonra bu bir Rauf Arifoğlu ilə
Azər Həsrət deyə bir jurnalist var idi o vaxt 2005-ci ildə. Bunlar ömür boyu Mehriban Əliyeva haqqında, bu ailə haqqında mənfi fikirlər söyləyərdilər. 2005-ci il mən yadımdadır. 2005-ci ildə bu Elmar Hüseynovun ölümü ilə əlaqədar olaraq bunlar konferans keçirirdilər tez-tez. Leyla Yunus da orada olurdu və bu konferansda bu ailəni elə bir günə salırdılar ki, Allah göstərməsin də, bütün əxlaqsızlıq, pozğunçuluq, o vaxt bu Azər Həsrətin, Rauf Arifağlının söylədiklərini bax indi sən təsəvvür elə ki, o xaricə qaçanlar başlayıblar orada həmin ifadələri işlətməyə. Və bunu nəyə gətirirəm? Bu Azər Həsrətlə Rauf Arifoğlu bir müddətdən sonra bunlara döş nişanı veriləndən sonra bunlar oldular normal bir insan. Dəyişdilər. Eyni zamanda bu Əli İnsanovu götürək. Əli İnsanov da getdi 15-16 il yatdı. Sonra Mehriban Əliyeva hakimiyyətə gələndə bunu ağıllandırdı. Dedi, çıxırsan çıx. Amma adam kimi. Hakimiyyətə qarşı heç bir iddian ola bilməz. Nəyə gətirmək istəyirəm? Bunun da bir forması var. Deməli, müxalifətdə Müsavat Partiyasının başkanı İsa Qəmbər müxalifəti yıxdı. Məhv elədi. Bir nəfərin hamısı da pula görə. Bir nəfərin ağzı nədir ki, xaricdə geçsin, hansısa bir konferansda iştirak eləsin və yaxud da öz fikirlərini ifadə eləsin və yaxud da nəsə desin. Bunlarınki budur ki, məsəl üçün, buradan çıxsın, hökumət qaz satmaz, uşaq pulunu artırmaq lazımdır. Bu cür fikirlər, bunların belə qlobal fikirləri yoxdur. Olsa belə yenə deyə bilməzlər. Çünki desə, həmin dəqiqə bunların pulunu kəsərlər. Çünki bunlar da demək olur ki, artıq o camiyyənin içindədir. Sadəcə bunlar müxalifət kimi həmin camiyyənin içindədir. Amma İqtisadiyyat naziri Mikayıl Cabbarov isə iqtidarı, camiyyənin içində olan bu iqtidarı ələ alıbdır. Güya ki, bütün məsələləri, çünki tez gedib gəlirdi hakimiyyətdə bunun sözünü daha üstün tuturlar. Çünki əvvəlki İqtisadiyyat nazirini yıxan da elə Mikayıl Cabbarov oldu. Öz fikirlərinlə, yəni ki, elə bugün yaxşı insanları qabağa çəkmək olmur. Ya satqın olasan, ya başqa istiqamətdə hakimiyyətə yaxın olasan, qohum olasan və yaxud da digər formada yaxın olasan. Bunu nəyə gətirirəm? Bunu ona gətirirəm ki, bugün İlham Əliyevlə Mehriban Əliyevanı hörmətdən salan insanlardan biri də İqtisadiyyat naziridir. Yəni sözüm ona. Biri İsa Qəmbər müxalifət tərəfdən, İqtisadiyyat naziri Mikayıl Cabbarov da iqtidar tərəfdən bu hakimiyyəti məhv elədi, söyüşə qərq elədi, batırdı. Yəni, bugünkü söyüşlərin, siz təsəvvür edin ki, söyüş söyülür, birbaşa ünvanlanır kimə? Mehriban Əliyevaya, ünvanlanır İlham Əliyeva. Amma söydürən kimdir? Söydürən başqasıdır. Söydürən İqtisadiyyat naziridir. Birinin gedir cəriməsini qaldırır, söydürür. Birinin gedir malını oğurlatdırır. Birinin gedir digər sahələrdə vergisini qaldırır və buna görə də ölkədə anarxiya baş verir və ölkə başlayır, ölkədə vətəndaşlar başlayır ölkə rəhbərini təhqir etməyə. Eyni zamanda bugün görürsünüzmü, gündəmi zəbt eləyir. Məsəl üçün, kimlər zəbt eləyirdi? Düzdür, Xoşqədəmlərdir, o birisidir, bu birisidir, Zarulardır. Bunları çıxartdılar, amma onlar yenə də var. Yenə də var. Bu sahədən çıxartdılar, artıq o sahə özünü doğrultdu. Neçə illərdir ki, bunlar hakimiyyətdədir də bu. İqtisadiyyat naziri işləyir, onun dostu məsələn Maliyyə naziri işləyir, o birisilər də bu birislərdir. Çünki iqtisadiyyatda olan monopoliyanı xalq bilməsin, görməsin. Bunun üçün jurnalistləri bir-birinə boğuşdururdu. Ondan sonra digər insanların alt paltarını göstərirdi və xalqın başını qatırdı. İndi də pensiyaları atıblar ortalığa. Dövlətdə bir qanun olmalıdır ki, sən 60 yaşında pensiyaya çıxasan və yaxud da 55. Da 2 gündən bir, 3 gündən bir pensiya yaşı 55 olacaq, 60 olacaq. Bununla iqtisadiyyat inkişaf eləmir ki, iqtisadiyyatın inkişaf eləməsi üçün sən
ölkə rəhbərinə müəyyən məlumatlar verməlisən ki, biz bu belə bir tədbirin görülməsi regionların sosial-iqtisadi inkişafına yaxşı təsir göstərər. Bu da ki, bizim iqtisadiyyatda yoxdur. İqtisadiyyatı bilməyən insan iqtisadiyyat naziri işləyir. Məsələn, əgər bu bilsəydi, cərimələr nədir, bu rüsumlar nədir, bu yığımlar nədir, bu vergilər nədir ki, 2 qat, 3 qat qalxıb, amma ortada minimum əmək haqqı ən aşağı səviyyədədir. Və bunları da biz elə eləməliyik ki, bu cür əməllərə qarşı konkret olaraq biz insanları göstərməliyik ki, bu insanın ucbatından bizim başımıza, xalqın başına bu oyun gəlir. Yenə Allah prezidentimizi qorusun, Allah vitse-prezidentimizi qorusun. Allah o nazirlər ki, xalqa xidmət eləmək istəmir, orada-burada villalar tikirlər, məsəl üçün Kəmaləddin Heydərov kimi, digər nazirlər kimi, Allah da onların bəlasını özü bilər. Verər də, verməz də, yəqin ki, verər. Bugün iqtisadiyyatımız çökür. Azərbaycan iqtisadiyyatı demək olar ki, çox pis vəziyyətdədir. Biz belə qəbul etməzdik, biz belə bilməzdik. Bu da İqtisadiyyat naziri Mikayıl Cabbarovun Mehriban Əliyeva tərəfindən etibar qazanmasından asılıdır. Amma bu etibarın da bir həddi olacaqdır. Bir gün o zopa Mikayıl Cabbarovun da başına dəyəcəkdir. Diqqətinizə görə sağ olun.